Şuşa 2021-ci ildə Türk Dünyası ölkələrinin gənclər paytaxtı elan olunacaq. İslahatçı Gənclər İctimai Birliyi belə bir təşəbbüsünə çıxış edərək beynəlxalq kampaniyaya start verib. Birliyin sədri Fərid Şahbazlı bildirdi ki, məqsəd dünya gənclərinə Şuşanın tarixini və mədəniyyətini yaxından tanıtmaqdır. İl boyu Şuşa şəhərində biz Türk dünyası olan gəncləri dəvət etməklə həm siyasi, həm elmi praktik konferanslar, eyni zamanda mədəni və idman tədbirlərinin keçirilməsini biz planlaşdırırıq və bununla bağlı artıq təkliflər planı hazırlanıb, bununla bağlı yazışmalar başlayıb müxtəlif ölkələrin dövlət qurumları ilə, ictimai təşkilatları ilə və hesab edirəm ki, bu təşəbbüs Şuşanın timsalında uzun illərdir, 30 ilə yaxındır düşmən tapdağı altında olan Azərbaycanın digər torpaqlarının da dünya ictimaiyyətində tanıdılması, öz ölkələrinin gələcəyi olan gənclərin bu haqda məlumatlanması və onlar vasitəsilə ümumiyyətlə Türk dünyası ölkələrinin məlumatlandırmasını hədəfləyir və Türk dünyası təmsil edən ölkələrin gənc liderləri iştirak edəcəklər, hansı ki onlar öz ölkələrində mühüm mövqelər tuturlar. Onların vasitəsilə biz təkcə onların ölkələrinin ictimaiyyətini deyil, eyni zamanda onların təmsil olunduqları beynəlxalq təşkilatları da Şuşa haqqında məlumatlandıracağıq. Eyni zamanda Şuşanın zəngin turizm potensialının tanıdılması da qarşıya qoyulan hədəflərdən biridir. Qeyd edək ki, yaxın günlərdə kampaniyanın təşkilat komitəsi yaradılacaq və bununla bağlı müvafiq dövlət qurumları və beynəlxalq təşkilatlara müraciət ediləcək.